tanımışam bir neçə qrup şəxslərdən ki, onlarla qrup eləyib və onlar bu dəqiqə dövlət qurumları tərəfindən danışdırılıb. Əfi, Sən mənə şikayət edir. Sən mənə pataloku, heç nə deməzlər. 300 manat, onun da çiçiyi böcəyəm. Mən bəli, mən sənə deyərəm müraciət edir. Tərəfindən danışaraq, sən TikTok platformunda 10 dənə statın hazırdır. Sən kasıbın hakkından çıxan adamsan. Sən varlığı ilə işin yoxdur. Kasıbın. Ama mən də ki, bizimə döl. Deyəcəm, xanım deyəcəm. Nədir surokun? İnsanların cinsiyyətini təqir eləyərək cinsiyyət ne eləyim? İnsanların xanım deyin. Belə geyinirsən, gaf belə geyinirsən. Mən nə deyim? Xanım deyərsən. İnsanların görünüşünü. Sen benim ikinci sefer təhqir elədin ha. İnsanların görünüşünü. İnsanların görünüşünü təhqir eləyərək Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin Daxili İşlər Nazirliyinin çıxartdığı TikTok Float Forumunda insanları təhqir etmək. İnsanları kütlə içərisində insanları kütlə içərisində qulaq az. Sən mənə şey eləmə də, mənə pis vəziyyətə gətirmə. İnsanları məcburən şəxsiyyətinə toxunma, cinsiyyətini təhqir etmə, insanlar kişiliyinə. Yox, deyir, mən ona sual verəcəkdim. Nifar, qayd olunur. Bir dəqiqə qayd olunur, hamı susun. İnsanlar görünüşünə görə yox. İnsanlar, hamı susun. İnsanlar görünüşünə görə yox. Yox, mən bir dənə söz soruşum, gedim davam edin də, xahiş edirəm. Bir dəqiqə, mənə hörmət qoyan hamı sussun, qayd olunur. İnsanlar giyindiyi şalvara görə yox, insanların kişiliyi onların görüşüyle yox, insanların göstərdiyi sədaqətlə, cəsurətlə, qoyduğu hörmətlə, insaniyyətə olduğu rəftarla kişiliyi bilinir. Mezabdan qoşdan. Azərbaycan Respublikasının qanunlarına görə cinsi orientasiya qəbul olunmur. İnsanlar qanun çərçivəsi önündə etdiyi əməllərə görə mübarizə aparır. Etdiyi əməllərə görə qanunda cavab verir. Sən nə edin?